Salam dostlar, mən Məmmədova Günay, Yeniba Akademiya İngiliz Dili müəllimi. Bugün sizinle 9. sınıf dərsliyinin 1.2, yəni Foreign Languages in Today's World başlıqlı dərsi və həmin dərsin speaking hissəsi ilə video dərsimizi devam etdirəcəm. Task 6, tapşırıq 6. Work in pairs, cütlər şəklində işləyin. Discuss your questions, sualları müzakirə edin. Sonlara baxaq və təbii ki, bunlarla müzakirə olaraq, yəni dərsdə məşğul ola bilərsiniz. What is a stranger's language you have ever heard of? Bugünə qədər eşitdiyiniz ən qəribə dil hansıdır? Təbii ki, bu eşitdiyiniz dillərə bağlıdır və sizə hansı çox belə qəribə gəlibsə onu qeyd edə bilərsiniz. Can you name any languages that are no longer spoken? Artıq danışılmayan dil adı, yəni hər hansı bir dil adı çəkə bilərsinizmi? Latın dili deyə bilərik, təbii ki. What borrowings do you know in the Azerbaijan language? Azərbaycan dilində hansı alınma sözləri bilirsiniz? Təbii ki, burada da yəni özünüz alınma sözlərdən misal çəkə bilərsiniz. Task 7, tapşırıq 7, working groups, qruplar şəklində işləyin. Think about the Azerbaijan language fun facts. Azərbaycan dilinin əyləncəli faktları haqqında düşünün. Share your ideas with the other groups. Digər qruplarla öz ideyalarınızı paylaşın. Bu bizim speaking hissəmizdir. Bunu dərsdə müəllimin rəhbərliyi ilə təbii ki, qrup yoldaşlarınızla bərabər edə bilərsiniz. İndi isə keçid alaq grammar hissəyə. Grammar hissədə baxaq nələr verilib. Match sentences 1-5 and from 1-5 with from A, E that have similar meaning. Deməli, burada cümlələr bir-birlə eyni mənaya gələn iki qrupda yerləşdirilib. Yəni, hər iki qrupda eyni mənaya gələn cümlələri seçib, bir-biri ilə uyğunlaşdırmalıyıq. Baxaq, I always eat too much. Mən həmişə həddən çox yeyirəm. Digər tərəfdə yeməklə bağlı, baxaq, nə var? Money var, happy var. Eat more than I should. I eat more than I should. Mən yeməli olduğumdan daha çox yeyirəm. Demək ki, burada təbii ki, 1-ə C uyğun gəlir. Qarşısında qeyd edə bilərik. İkinci, too many people spend hours in the kitchen. Həddən çox insan mətbəxtdə saatlar keçirir. Burada baxaq, birinci, ikinci, üçüncü cümlədə görməmişdik. More people than necessary spend time in the kitchen. Lazımından çox more people dənləsir lazımına çox insan vaxtını, yəni mətbəxtdə keçirir. Burada da, yəni too many people are more than more people than necessary lazım olanı daha çox insan deməklə sinonim seçmiş ola bilərik. Üçüncüyə baxaq. I don't have enough money to buy a car. Maşın almaq üçün mənim kifayət qədər pulum yoxdur. Pul bayaq A-da görmüşdük, yəni A variantında. I should have more money to buy a car. Mən bu maşını almaq üçün daha çox pula sahib olmalıyam. Yaxşı olar ki, daha çox pulum olsun. Yəni, 3-də E qoyacaq təbii ki. 4-cü cümləmizə baxaq. I'm too busy to talk to you. Səninlə danışmaq üçün mən həddindən çox məşğulam. Yəni, vaxtım yoxdur demək istəyir. I'm so busy that I can't talk to you. Mən çox məşğulam. Belə ki, I can't talk to you. Səninlə söhbət edə bilmərəm. Bu 4-də i variantı uyğun gəlir və sonuncu əgər 5-ə uyğundursa, mənası da uyğun olacaq. I make everyone very happy. Mən hər kəsi çox xoşbəxt edirəm. I make everyone really happy. Very sözünü really ilə dəyişib və hər kəsi eyni mənaya gəlir. Mən hər kəsi çox xoşbəxt edirəm. 1-də cavabımız C, 2-də D, 3-də E, 4-də i və 5-də B oldu. Növbəti tapşırığımıza baxaq. Choose a correct alternative. Doğru seçimi edin. Alternativ yəni iki seçimdən birini seçmək deməkdir. Yəni seçim deməkdir mənası. Yəni iki şeydən birini, lazım olanın birini seçmək deməkdir. See page 184. Burada yəqin ki, qayda ilə bağlı məlumat verilib. Həmin səhifəyə baxaq. Deməli, burada qaydamız var. Kəmiyyət bildirən sözlərimiz, yəni quantifiers. Kəmiyyət bildirən sözlər, dostlar, uyğun olaraq cəm isimlərin və sayılmayan isimlərin qarşısında istifadə olunur.
Sayılma isimlerin karşısında istifade olunan çok mənasında much, az mənasında little ve a little kəmiyyət bildirən sözleridir. Cəm isimlerin karşısında istifade olunan isə many, few, a few kəmiyyət bildirən sözleridir. Və həm cəm isimlerle, həm də sayılmayan isimlerle ortak istifade olunan a lot of, lots of, plenty of sözlerini birleşmeleri var ki, kəmiyyət bildirən sözleri var ki, bunları biz ortak, yəni hər ikisinin karşısında istifade edə bilərik. Nümunə verək və sonra isə qaydaya təkrar baxaq. Məsələn, water sözü sayılmayan isimdirsə, ki sayılmayan isimdir, qarşısında much water, little water və a little water istifadə edə bilərik. Little sözünü qarışdırmayın, balaca mənasında həmçinin sifət kimi də istifadə oluna bilər. Bu sayılmayan isimlə dediyimiz kimi istifadə olunan much, little, a little sözləridir. İndi isə istifadə edəcəyimiz hər hansı bir cəm isim götürək. Məsələn, books götürək. Cəmdə olan ismin qabağında isə many books, yəni çox kitab, few books, az kitab, yəni kifayət qədərindən də az, a few books, yəni kifayət qədər, bir neçə kitab deməkdir. Gördüyünüz kimi, few, a few, many-dən sonra isim books olaraq cəmdə verilmişdi. Əksinə olaraq isə much sözündə little və a little də söz sayılmayan idi. Sayılmayan isimlər isə hər zaman təkdə olur. Dediyimiz kimi, a lot of, lots of, plenty of verəndə isə həm məsələn a lot of water, həm də a lot of books deyə bilərik. Yəni, həm sayılmayan isimlərlə işlənən kəmiyyət bildirən sözlər kimi, həm də cəm isimlərlə işlənən kəmiyyət bildirən sözlər kimi eyni qayda, hər iki qayda a lot of, lots of və plenty of-a daxildir. Burada bölünübdür çoxa və aza görə. Bir də a lot of var. Deməli, too many, əgər too many, too isə burada qüvvətləndirmə mənasını bildirən ədat kimi istifadə olunur. Çox, yəni həddindən çox. Too many plus countable plural nouns. Too many-dən sonra bayaq qeyd etdik. Sayıla bilən cəmdə olan isim istifadə olunur və ehtiyac olandan daha çox deməkdir. To say more than is good. Too many chips. Deməli, chips sözü sayılır. Qarşısına too many istifadə etdik. Həddən çox deməkdir. Jack eats too many chips. Jack həddən çox chips yer. Too much isə uncountable, bayaq dediyimiz sayılmayan isimlərə istifadə olunur. More than you need, ehtiyac olandan daha çox. To say more than is good, more than is good, yenə də yaxşıdan daha çox, yəni kifayət olandan daha çox. Too much food, too much water, yəni daha çox ərzaq, daha çox su. There is too much violence on TV. Televizorda həddən çox zorakılıq, şiddət var. A lot of, lots of dedik ki, ortaq istifadə olunurdu. A large quantity, yəni geniş miqyasda, yəni daha çox kəmiyyət olaraq çox. To say a large number, amount, yəni geniş miqdarda çox məbləğ də istifadə olunur. Lots of apples, lots of food və gördüyünüz kimi həm apples cəm isimlə, həm də food sayılmayan isimlə istifadə olunur. He has got a lot of money, onun çox pulu var. He can buy a car, o maşın ala bilər. Plenty of the large quantities, yəni geniş kəmiyyəti bildirir, yəni çox miqdarı göstərir. As much as we need or more, bizim ehtiyacımız olan qədər və yaxud da daha çox. Plenty of news, yəni çox xəbər. Plenty of things. Və burada isə dediyim kimi həm news sayılmayan isimlə, həm things cəm isimlə istifadə oluna bilir. There is plenty of information on TV. Televizorda ehtiyacımız olan və daha çox qədərdə informasiyanın məlumat var. Few, a few, little, a little və a lot of-un istifadə elə olunduğu digər kəmiyyət bildirən sözlərimiz var. Few dedik ki, az mənasında, a few biraz mənasında, yəni a few nisbətən few-dan çoxdur. Yəni, əgər mənim hər hansı bir few-na istifadə edim əşyam varsa, bu mənə yetərli qədər deyil. Məsələn, 3 dənə kitabım var, 5 şagirdim var. Kitab əslində bir deyil, yəni birdən çoxdur. Lakin 5 nəfərə yetəcək qədər deyil. Bu halda few istifadə olunur. Məsələn, burada da verildiyi kimi cəm isimlərə istifadə olunur. She has few close friends. Onun çox az dərəcədə yaxın dostu var. Yəni, kifayətdən azdır, yəni çox azdır. If you versə isə countable plurals, yenə struktur olaraq, qramatik olaraq hər ikisi cəm isim qəbul edir. Lakin
Mənə kifayət edəcək qədərdir. I have got a few friends. Mənim bir neçə dostum var. Little, a little-ın da strukturu eyni şəkildə. A few və few-da olduğu kimi də, lakin fərq oradadır ki, little və a little sayıla bilməyən isimlərlə istifadə olunur. Uncountable nouns dedik. There was little cheese in the fridge. Soyuducuda, yəni dondurucuda çox az pendir var. Yəni bu yetərli deyil. Small quantity, some but not a lot. Çox deyil bu da. Ama yetecek kadardır. We have made a little progress. Biz biraz uğur kazanmışıq. Yani hiç yoktan yaxşıdır. A lot of ise dediğimiz gibi hem countable hem uncountable isimler istifadə olur. Mənası çox deməkdir. I have got a lot of friends. I have got a lot of time. Her ikisine istifadə olundu. Burada da verilmişdi. A lot of, lots of. Bu bizim kəmiyyət bildirən sözlerimiz. Keçid Allah öz dərsimizdə bunları yerinə tamamlamağa. 184-cü səhifəmizə baxdıq. Qaydanı gözdən keçirdik. Enough sözünü orada görməmişdik. Lakin enough-ı da burada qeyd edək ki, enough da lots of, a lot of, plenty of da olduğu kimidir. Özündən sonra həm cəm isim, həm də sayılma isim qəbul edə bilər. Və bir xüsusiyyəti də var ki, enough sözü isimlərin əvvəlində sifət və zərflə işləndikdə isə onlardan sonra istifadə olunur. Nümunə verək, məsələn, I have enough information. Mənim kifayət qədər məlumatım var. Əgər sifət və zərflə istifadə eləsə olsaq, bu halda enough sifət və zərflə sonra gələcək. Məsələn, deyirəm ki, the girl is beautiful enough. Enough beautiful deyə bilməli, çünki sifətdən və zərflən dedik ki, sonra istifadə olunacaq. The girl is beautiful enough. Beautiful-dan sonra, yəni sifətdən sonra istifadə etdik. Birinci nümunəni özləri verib, digərlərini biz tamamlayacağıq. Kenan doesn't have enough time to learn a foreign language. Kenanın xarici bir dil öyrənmək üçün kifayət qədər vaxtı yoxdur. Time enough yox, enough time oldu. Çünki ismin qarşısında istifadə olunan zaman, yəni isimlərə daha doğrusu istifadə olunan zaman isimdən sonra deyil, enough isimdən əvvəl istifadə olunmalıdır. İndi isə baxaq, birinci cümlə ilə biz tamamlayaq. I drink too much or too many coffee. Coffee sayılma isimdir. Ümumiyyətlə, sayılma isimlər qrupunun içərisində maddə, maye, metal, toz, qaz, dil və yaxud da ki, oyun fənadları daxildir. Yəni, mücərrəd isimlər də bura daxildir. Sayılma isimlər qrupunu əzbərləmək lazımdır təbii ki, yəni hansı sözlərin sayılma olduğunu bilmək üçün. Coffee sözü dediyimiz kimi maddə, maye olduğu üçün sayılma isim qrupuna aiddir. Və təbii ki, bayaq da qeyd etdik ki, sayılma isimlərin qarşısında much istifadə edirdik. Bunun üçün də much-dan istifadə edək və cümləmizi ona uyğun şəkildə too much-la I drink too much coffee sayılma isim olduğu üçün bu şəkildə tamamlayaq. Digər istifadə edəcəyimiz sözlərə, yəni cümlələrə baxaq. İnafla bağlı bayaq dedik ki, arxada qeyd yox idi, lakin buradan da baxa bilərik. Elə bu qaydanı da deyəsən tərcümə etməmişdik. İlk baxaq, daha sonra ikinci tapşırığın, yəni birinci tapşırığın 10-cunu, yəni ikinci cümləsi də qeyd edərik. Use too much or too many with countable nouns. Burada da qeyd etməliyik. Countable, yəni sayıla bilən isimlərlə təbii ki, many istifadə etməliyik. Use too much with uncountable nouns. Sayılmayanlar isə much, yəni too much da ola bilər. Təbii ki, dedik, too qüvvətləndirməkdir. Enough necə istifadə olunur? Təbii ki, isimdən sonra sifət və zərfdən isə əvvəl, daha doğrusu, isimdən yerlərini dəyişik yazdıq. İsimdən əvvəl istifadə olunurdu. Enough comes after an adjective or an adverb. Sifət və zərfdən sonra isimdən isə əvvəl istifadə olunurdu. Very can be used as an adverb before adjectives and adverbs. Sifət və zərflərin qarşısında təbii ki, very sözünü istifadə etsək, zərf kimi istifadə edərik. Məsələn, he runs very fast desək, burada fast sözünün qarşısında istifadə elədik. Təbii ki, burada zərf kimi istifadə olunacaq. Very can be used. Burada da ikisini də very can be used an adverb adjective only before a noun. Burada isə hansı halda təbii ki istifadə olunar? Very can be used an adjective only before a noun. İsimlərin qabağında isə sifət kimi istifadə oluna bilər. Orada əslində kəmiyyət bildirən söz, yəni biraz qüvvəti artırmaq üçün istifadə olunur. Keçək tapşırıqları tamamlamaq üçün.
istifadə eləyəcəyimiz həmin bu kəmiyyət bildirən sözlərin yerinə. Səkinə, does some or two or very difficult task in her work. Burada təbii ki, Səkinə does some. Some-dan sonra verəcəyimiz very istifadə edərik. Çünki very həm də dedik ki, isimlərin qarşısında istifadə olunduğu zaman sifət kimi istifadə oluna bilər. Isabel is sometimes busy to study English. Enough dedik ki, sifət və zərfdən sonra istifadə olunurdu. Onun üçün enough busy-dən sonra olsaydı doğru olardı. Too busy verə bilər üçüncü cümləmiz üçün. Dördüncü cümləmizə baxaq. Leo spends hours, hours cəmdə olduğu üçün və sayılıb təbii ki, sayıldığı və cəmdə olduğu üçün many ilə istifadə oluna bilər. Çünki maçdan sonra sayılma isim gəlməli idi. Online olaraq çox saat keçirir, yəni çox vaxt keçirir. Leo spends too many hours online. Çox saatı online olur, yəni online keçirir. Your pronunciation is good. Too many yoxsa enough. Enough bayaq demişdik ki, sifət və zərfdən sonra istifadə olunurdu. Burada da good yəni sifətdir. Onun üçün də enough-ı good-dan sonra istifadə etməklə doğru seçim edərik. Sənin tələffüzün kifayət qədər yaxşıdır. Altıncıya baxaq. I'd advise Isa to spend time sayılma isim kimi vaxt mənasında verildiyi üçün, sayılma isimlə qabağında match istifadə etdiyimiz üçün, I'd advise Isa to spend too much time on his English in order to pass his exams. İmtahanlarına keçməsi üçün Aynurə İsa'ya çox vaxtını ingilislə sərf etməsini məsləhət gördü. Digər sonuncu cümləmiz isə They went down to the very too much bottom of the sea. Burada isə bottom sözü isimdir və təbii ki, ismin də qarşısında bottom sayıla bilən isim olduğu üçün too much yox, very-ni sifət kimi istifadə edə bilərik. They went down to the very bottom of the sea. Deməli, dənizin, onlar deməli, dənizin çox diblərinə getdilər. Çünki həm də very istifadə edən the too much verməzdik. Dedik ki, sayıla bilməyən isim olsaydı gələ bilərdi. Növbəti tapşırığımıza baxaq. Composite sentences, so they are true for you. Bunu təbii ki, özünüzə uyğun olaraq tamamlayacaqsınız. Cavablar müxtəlif ola bilər. I worry too much about, məsələn, learning English deyə bilərsiniz. Nəyə görə çox narahatsınız? One thing I find too difficult is, məsələn, mənim üçün, yəni mənə çətin gələn bir şey, çox çətin gələn bir şey nədir? Bura təbii ki, həmin o nə olan şeyi yazarsınız. Məsələn, yenə də learning English və yaxud da study abroad və s. kimi bir şeylər sizə çətin gələn nədirsə onu qeyd edə bilərsiniz. One thing that makes me very happy, məni xoşbəxt edən şey odur ki, nədir onu yazarsınız. We don't have enough time to, bizim nəyə çox vaxtımız yoxdur, bura qeyd edə bilərsiniz. These days too many people, bugünlərdə çoxlu insanlar deyə bilərsiniz ki, use internet və yaxud da ki, use mobile phones a lot. I have enough patience to, mənim kifayət qədər səbrim var nəyə? Məsələn, deyə bilərsiniz ki, to speak English və yaxud da ki, to learn English grammar. I am very, yəni kifayət qədər səbirli olduğunuz nədirsə onu qeyd edə bilərsiniz. I am being very modest, təvəzzökar oluram, nə vaxtı? Deyə bilərsiniz ki, when I improve myself. Özümü inkişaf etdiyim zaman çox təvəzzükar ola bilərəm və yaxud da ki, fərqli cümləri siz tamamlaya bilərsiniz. We spend too much time on, nədə çox vaxt keçirirsiniz, shopping verə bilərsiniz və yaxud da ki, gəzməkdə nədə təbii ki, çox vaxt sərf edirsinizsə, keçirirsə, onu qeyd edə bilərsiniz. Növbəti hissəmizə baxaq. Yəni, bu bizim qramır hissəmizə aid olan. Yəni, qramırda da dediyimiz kimi kəmiyyət bildirən sözlər var idi. Yəni, həmin tapşırıqlardan biri idi. İkinci belə bir tapşırıq da var. With the interview and fill in the gaps with the words from the box. Bu qutuda olan to, very, enough sözlərindən istifadə etməklə intervyunu oxuyub və boşluqları tamamlayacaq. İlk öncə Aydanın fikri ilə başlayacaq.
İlk önce too very enough arasındaki farkı tekrar hatırlayaq ve daha sonra ise cümleleri tamamlamaya çalışaq. Enough'ı bilirik, sifət ve zərfdən sonra istifadə olunub isimlenen ve istifadə olunan sözüydü ve kifayet kadar mənasına gelirdi. To ile very'ni biraz karıştıra bilirik. Buradaki fark nedir? Eğer bir şeyi very ile vurguluyorsa, yani hem to hem de very adverb kimi, yani zerf kimi istifade olunur. Kuvvetlendiren edat kimi de yani istifade olunabilir. Zerf kimi istifade olunduğu zaman hem to hem de very sıfatlardan evvel istifade olunur. Fergi nedir dediğimiz kimi? Eğer bir şeyi very ile istifade edirsə, bu zaman kuvvetlendirme yaratmış oluruq. Yani vurguluyoruz. Mesela derim ki, the coffee is very hot. Coffee çok istidi. Yani bunun isti olduğunu vurguluyorum. Ama bunu içebilirim, içebilirim. Yani possible, mümkündür. But I can drink it. Ben onu içebilirim. Yani very ile verdiğim bir şey vurgulanır. Yani özünden sonraki sözün derecesini sadece artırmış olur, vurgulanmış olur. Lakin həmin işin icrası mümkün olabilir. To verildikdə isə bu zaman edilə biləcək, yəni bizə lazım olanın daha çox olduğu üçün dərəcəsinə də əlavə olaraq bir şeyin həddən çox olduğu göstərilir. Məsələn, deyirəm ki, the coffee is too hot. I can't drink it. Bu dəfə coffee too hot vermişəmsə, yəni lazım olunandan daha çoxdur. Yəni bunu mən artıq içə bilməyəcəm. Verəndə vurğulayırdım, lakin içə bilirdim. To verəndə vurğulamaqdan da əlavə olaraq həmin şey bizə lazım olanından da çox, yəni həddən çox olduğu üçün hərəkətin icrasını da edə bilmirdim. Bu zaman to istifadə olunurdu, qüvvətləndirmədə isə verə istifadə olunurdu. Ümid edirəm, bu qaydadan yola çıxıb testləri də, yəni ümumiyyətlə tapşırıqları doğru yaza biləcəksiniz. İndi isə mən sizə izah etmeye çalışın. Tabii ki ilk önce özünüz edin. Benim izahımla yoxlasanız daha faydalı olar. Birinci baxaq. Today on Linkholic we have a polyglot and language teacher professor Case Brandon. Demek ki bugün Linkholic'de bizim hem polyglot hem de müəllim olan professor Case Brandon var. Yani qonağımız, yani poliglot ve dil müəllimi olan Professor Case Brandon'dır. There are many reasons, Professor, why we begin to study foreign languages. Professor xitab edərək deyir ki, Professor, bizim dil öyrənməyə başlamağımızda, yəni xarici dilləri öyrənməyə başlamağımızda çoxlu səbəblər var. We get many questions about how to learn them. Onları necə öyrənməklə bağlı biz çoxlu suallar almışıq, elde etmişik. Yəni bu o deməkdir ki, many questions, yəni lazım olanın da çox sual var. Həddən artıq sualımız var. Həddən çox deyəndə isə to adverb istifadə olunurdu. Yəni birinci to yazılmalıdır. We get too many questions about how to learn them. Well, I would say that foreign languages are necessary for people nowadays because of growing international contacts with foreign countries. Deməli, xarici ölkələrlə beynəlxalq əlaqələrin inkişafından bugünlərdə insanlar üçün deyə bilərəm ki, xarici dil öyrənmək olduqca vacibdir desək, yəni çox vacibdir. Burada necessary sözünü sifəti, yəni qüvvətləndiririk. Qüvvətləndirmək üçün very-dən istifadə edə bilərik. Məna qüvvətləndirmə olduğu zaman dedik ki, very istifadə olunur. Anyone who has a willing can learn them. İradəsi olan hər kəs, yəni onları öyrənə bilər. Most people, burada yani professorun dediğiydi bu, yani niye göre öğrenirik? Aydan'ın fikrine baxaq. Most people think it is late to start learning a language if they are old. Demek ki burada tabii ki birinci de vereceğimiz geç sözünü kuvvetlendirerek, yani oldukça çok, herden çok manasına getiren to olmalıdır. Most people think it is too late to start learning a language if they are, burada isə deyə bilərik very old. Yəni çox yaşlıdırlarsa həddən çoxdur. Həddən çox gecdir onlar üçün öyrənmək. Late-in burada dərəcəsi olduqca artmış vəziyyətdədir. Yəni
onun tuyla istifade olması bunu göstereceği, ver ise yani kifayet keder manasında, yani bize lazım olacak keder kimi belə desək. Bu burada hər hansı bir aşırı dərəcədə həddən artıq olmadığı üçün verirdən istifadə edə bilərik. Most people think, yəni çox insanlar düşünür ki, onlar çox yaşlıdırlarsa dil öyrənmək də onlar üçün həddən çox gec olacaq. Yəni dil öyrənməyə başlamaq onlar üçün olduqca gecdir. Birinci, yəni very old olsun ki, digəri, yəni too old, yəni biraz yaşlıya daha gec kimi gəldiyi üçün, burada da very çox yaşlıya həddən çox gec kimi gələ bilər. Professor Brandon, as a proverb says, better late than never. Atlar sözdən deyildiyi kimi, heç vaxt gec deyil. Yəni burada belə bir şey var. Heçdən ki olsa yaxşıdır. Bizim dilimizdə bir qarşılıq atalar sözü var. Yəni heç olmağındansa gec olmağa yaxşıdır. Belə bir şeydir deyə bilərik. Better late than never. If a person has got motivation, he or she will soon make progress. Motivation sözünün qarşısında istifadə edə bilərik təbii ki enough sözünü, çünki kifayət qədər bir insanın motivasiyası varsa o tezliklə uğur əldə edəcək. Burada enough sözünü qeyd edək təbii ki. What should learners do then? Onda öyrənənlər nə etməlidirlər? Yəni nə etsələr yaxşı olar? Professor Brandon, well, they should use a language they learn as often as they can. Deməli, deyir ki, they should use a language they learn as often as they can. Onlar öyrəndikləri dili mümkün qədər tez-tez istifadə etsinlər. Yəni, yaxşı olar ki, öyrəndikləri dili tez-tez istifadə etsinlər. First of all, they should practice it every day. İlk olaraq, yəni hər şeydən əvvəl onlar hər gün onu təcrübədən keçirməlidirlər. However, they shouldn't start with newspapers or books which may be difficult for beginners. Deməli, burada difficult sözünün qarşısında təbii ki istifadə eləsək very difficult verə bilərik. Çünki difficult sözünü, yəni qarşısında onu vurğulayan sözə ehtiyac duyur. Həddən çoxa ehtiyac yoxdur. Elə çox yazsaq kifayətdir. Bununla belə yaxşı olar ki onlar yəni başlanğıc səviyyəsi ilə, yəni yeni başlayanlar üçün çox çətin olan kitab və qəzetlərlə başlamasınlar. They should read adapted versions of books. Onlar kitabların adapted, yəni uyğunlaşdırılmış, adapt uyğunlaşmaq deməkdir. Uyğunlaşdırılmış versiyasından başlasalar yaxşılar. Yəni nə mənada? Sadələşdirilmiş versiyadan istifadə olunmağı nəzərə tutulur burada. They should read adapted versions of books. Onlar kitabların sadələşdirilmiş versiyalarını yaxşı olar ki oxusunlar. The main thing is to be enthusiastic. Əsas şey odur ki, yəni əsas şey, bu mən sevdiyim sözdür, şagirdlərim, tələbələrim də bilir. Əsas şey həvəsli, maraqlı olmaqdır. Should they watch movies? Yaxşı olarmı ki, onlar film izləsinlər? Professor Brandon, they can try, but they shouldn't get upset. Burada enthusiastic, dostlar burada 7-də qaldı. Demişdi ki, sifət və zərfdən sonra istifadə olunan enough idi. Bura heç tərəddüd etmədən enough qeyd edə bilərik. They can try, but they shouldn't get upset if they can't understand anything. Onlar cəhd edə bilərlər, amma heç nə başa düşməsələr, yaxşı olar ki, məyus olmasınlar. They'll have to watch the same film again until they understand better. Daha yaxşı başa düşənə qədər həmin filmi, yəni eyni filmi yenidən izləyə bilərlər. And what about listening? Bəs dinləmə? Dinləmə necə inkişaf eləyəcək? Bunu Aydan soruşur. Listening is a very productive way of learning a foreign language. Yeni bir dil öyrənməyin ən məhsuldar, yəni çox məhsuldar yolu dinləmədir. Learners should listen to different accents of native speakers as well as non-native. Öyrənənlər həm dil daşıyıcıları, həm də qeyri-dil daşıyıcıların müxtəlif, yəni tələffüzlərinə yaxşı olar ki, qulaq assınlar.
that will improve their speaking skills and their ability to understand and produce a language. O insan yani onların danışıq bacarıqlarının və dinliyib eyni zamanda dili tələffüz etmə, yəni dili produce a language, yəni dili danışma tərzi kimi deyək, qabiliyyətlərinə də kömək edəcək, yəni inkişaf etdirəcək. Yəni bu onların həm danışıq bacarıqlarını, həm də dinləyib anlamaq və dili istifadə etmək bacarıqlarını inkişaf etdirəcək. Well, learning a language demands patience. Səbir tələb etdiyi üçün burada da kifayət qədər verə bilərik isminin əvvəlində istifadə olunan. Çünki very və till sözlərini təbii ki demişdik ki enough. Aha, demişdik ki very və till sözlərini adverb kimi sifətlərin və zərflərin qarşısında istifadə edirdik. Very qüvvətləndirmə, to isə həddən çox olduğunu göstərmək mənasında ismin qarşısında enough istifadə edirik. Deməli, dil öyrənmək kifayət qədər səbir tələb edir. Thank you very much, Professor Brandon. Cənab, yəni Professor Brandon'a təşəkkürlərini bildirir. Çox sağ olun, Professor Brandon. Bu, deməli, bizim to, very və enough-la istifadə olunan intervyunun tamamlaması. Listen and check. Yoxlaya bilərik. Yoxlamaq üçün təbii ki, belə audio hissəyə də baxa bilərik. Deməli, audio skriptimizin içərisini burada sol tərəfdə yerləşdirdik. Burada gördüyünüz kimi, yəni birinci cümlədə to istifadə olunub, ikinci cümlədə very istifadə olunub, üçüncü cümləmizdə siz təbii ki, buradan izləyə bilərsiniz. To, dördüncü də very istifadə olunub, beşinci cümləmizə baxsaq enough, altıncı cümləmizdə very, yeddidə və səkkizdə isə enough istifadə olunub. Yəni, burada enough görürsünüz. Əvvəlki cümlədə də, yuxarı hissədə də deməli, enough-ı görmüşdük. Yəni, bu o deməkdir ki, cümləni, yəni, təbii ki, dinləyib də yoxlaya bilərsiniz. Cümlələr burada very olmaq şərti ilə, enough olmaq şərti ilə doğru şəkildə yerləşdirilib. Deməli, look through, növbətiyə baxaq, 12C, 12-nin C-si, look through the interview and share your opinions about the saying it is never too late to learn a language. Deməli, interviewunu gözdən keçirin və öz fikirlərinizi bu deyim haqqında paylaşın. It is never too late to learn a language. Dil öyrənmək heç vaxt gec deyil. Bu da təbii ki, sizin dil bacarıqlarından istifadə edərək bu fikirə olan münasibətinizi bildirməyiniz olacaqdır. Writing hissəmiz var burada. Work in pairs, cütlərlə işləyin. Make up sentences on languages using too much, too many, very enough. Deməli, too much, too many, very enough istifadə etməklə cümlələr qurun. Then compare with your partner. Sonra isə yoldaşlarınızınki ilə müqayisə edin. Bu isə bizim, deməli, speaking, grammar və writing hissəmiz. Növbəti dərsimiz 1.3 olacaq və siz təbii ki, onu izləmək üçün kanalımızda izləmədə qalmalı olacaqsınız. Növbəti videoda görüşənə dək.